17 iyul 2024-cü il Ağdərə Xankəndi magistralı. Bax bura Ağdərə rayonunun Xətinbəyli kəndidir. Bax bura. Ağdərə rayonunun Xətinbəyli kəndidir. Xam günü idi burada. Xətinbəyli ərazisidir. Burada Ağdərə rayonunun Məlik kəndidir. Əziz bəyciləri. Bax, Ağdərənin Məlik kəndidir. Kəndin qabağı da Babel meşədir. Meşənin də o tərəfi Ağdərənin Qazancı kəndidir. Bayaq mən oradan aşağıdan çəkiliş elədim. Bizim evimizdə o meşənin əyağında güney tərəfində qalıb meşə basıb gedib görə bilmədim. Bax, gözəl dağlar. Allah şəhidlərimizə rəhmət eləsin. Allah vətənimizi, ölkəmizi, dövlətimizi qorusun. Bax, burada da qazıntı görürsünüz. Deməli, 80-90-cı illər idi. Hələ bəlkə də ondan qabaq idi. Burada tunel var. Bax, bu dağın altı ilə tunel gedir. Burada Rus geologları gəlib qızıl axtarırdılar. Bax, o qazıntı da bax odur. Bu da gəlir buradan Sığınaq dağının altından qeyraq gedir. Bax, orada tunel var, tunel. Balqın yanı, gözəl yerimiz, obamız, vətənimiz, şəhidlərimizin, qazilərimizin hesabını bax, böyük üçün gəlmişik. Vətənimizi, torpağımızı, daşımızı Allah ölkəmizi qorusun, vətənimizi qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Cənab prezidentimizin dəmir yumruğu nəticəsində, şəhidlərimizin sücəyəti nəticəsində bizim gözəl vətənimiz, gözəl təbiətimizi gəlib əz dostlar, seyir edirik. Həqiqətən də bu gözəl təbiətə baxanda, yəni adam çox duyğulanır ki, bu vətən uğrunda şəhid olmağa həqiqətən də dəyər. Gözəl təbiətimiz var. Əzizlər, sağ olun, var olun. Hələlik bu qədər.